Salam hörmətli müəllimlər. Mən Arzu Əskharova. Bu gün sizə e, ibtidai sinif müəllimlərinə e, miq və sertifikasiyaya düşə biləcək e, model suallardan izah edəcəyəm. Qeyd edim ki, bu tip videolar hər gün kanalımızda paylaşılacaq e, və videolardan xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olmağı, şərh yazmağı, like qoymağı unutmayın. Başlayaq birinci sualumuzdan. Bu sual əslində miqə gələ bilər. Dair kvadratın xaricinə çəkilmiş Çevrənin radiusu 3.5 sm olarsa, kvadratın diaqonaları cəmi neçə desimetrdir? Diqqətlə baxın, kvadratın xarizinə çəkilmiş çevrə. Bir kvadrat götürək, xarizinə çevrə çəkilsin. Və belə bir şəkil alınır. Deyil kvadratın xarizinə çəkilmiş. Çevrənin radiusu 3.5. Baxın, bura 3.5-dirsə, baxın radius bura düşür. 3.5. Onda Burada 3,5-dir. Onda belə çıxır ki, kvadratın diaqonalı 3,5 * 3,5, yəni 3,5 * 2 də deyə bilərik. 7 santimetrdir. Kvadratın da diaqonalı bir-birinə bərabərdir. Yaddınızda saxlayın. Baxın, bir kvadrat çəksək Məsələn, bu onun diaqonalı sayılacaq. Diaqonaları da bir-birinə bərabərdir. Onda belə çıxır ki, kvadratın diaqonaları cəmi 7/7 bərabərdir 14 sm. 14 sm-imiz neçə desimetrdir? 14-ü bölürük 10-a, o da edir 1.4 desimetr. Cavab olur A variantı. Keçək indi digər sualımıza. Dair kvadratın daxilinə çəkilmiş Çevrənin ən böyük vətəri 7 sm olarsa, kvadratın perimetri neçə santimetrdir? Vətər nədir? Gəlin ilk növbədə ona baxaq. Çevrənin vətəri, baxın, çevrənin iç tərəfinin nöqtəsini birləşdirən parçadır. Bu vətərdir. Ən böyük vətəri isə diametrdir. Və bizdən soruşulur ki, kvadratın daxilinə çəkilmiş çevrə. Kvadratın daxilinə bir çevrə çəkək. Ən böyük vətəri, yəni diametri əgər 7 santimetrdisə, baxın, deməli ilə, kvadratın tərəfi də 7 santimetr imiş və dey kvadratın perimetri neçə santimetrdir? P = 7 * 4, o deyir 28 santimetr. Yəni cavab olur D variantı. Sonra keçək digər bir maraqlı sualımıza. Bir 9 eyni ölçülü və hər birinin sahəsi 49 kvadrat santimetr olan kvadratlardan alınmış böyük kvadratın daxilinə çəkilmiş çevrənin diametri neçə desimetrdir? Gəlin bu şəkli bir yaradağın. 9 dənə eyni ölçülüdür. Çəkirəm bunu. Biraz üzrlü sayın, səliqəsiz görünə bilər. Baxın, belə, belə qeyd edədik. Aha. Baxın 3 dənəsən dey 9 dənə. Deyir ki, ə, hər birinin sahəsi 49 kvadrat santimetrdir. Əgər kvadratın sahəsi 49 kvadrat santimetrdirsə, onun tərəfi olur 7. Çünki a vur a düsturundan gəlir. Tərəf 7-dir. Və mənə deyir ki, ə, kvadratın daxilinə çəkmir, çevrənin diametrini tapın deyir. Baxın. Baxın, kvadratın daxilinə bir dənə çevrə çəkirik. Mən a-nı aldım 7. Onda bura da 7-dir, bura da 7-dir, bura da 7-dir. Düzdür mə? Tərəfi olur kvadratın 21. Kvadratın tərəfi 21dirsə, onda onun diametri də 21 olacaq. Baxın, burdan bir diametri çəkirəm. Belə diametr də 21dir. Lap istəsiniz başqa bir rəngdə qeyd edəyim. Baxın, diametr də 21 olacaq. Onda məndən soruşur ki, neçə desimetrdir? Mən axı santimetrlə almışam. Diametr bərabərdir, deməli ə, yazıram. Diametr bərabərdir ə, 21 sm. Buradan da alıram ki 21 santimetrimiz neçə desimetrdir? Kiçik kəmiyyətdən böyük kəmiyyətə keçəndə bölmək lazımdır. 21-i bölürsüz 10-a və cavab verir 2.1 desimetr. Yəni cavabımız oldu E variantı. Keçəy başqa bir suallarımıza. Ə, qeyd etdim ki, bu suallar sertifikat üçün biraz çətin sual ola bilər, amma miqi tam əhatə eləyir. Sahəsi 128 ə, kvadrat santimetr olan düzbucaqlının daxilinə radiusu 4 santimetr olan neçə eyni yarım dairə çəkmək olar? Baxın, diqqətlə. Bir dənə düzbucaqlı çəkirəm. Deyir ki, sahəsi 128 olan düzbucaqlının daxilinə radiusu 4 santimetr olan. Əgər ə, belə deyək də, ə, Dairənin radiusu 4düsə diametri 8. Onda belə çıxır ki, bu düzbucaqlının eni 8dir. Bəs uzunluğu nə qədərdir? Sahə 128düsə 128-i bölərəm 8-ə. Niyə? Çünki sahə eni ilə uzunluğun hasilidir axı. Əla 128-i 8-ə bölsəm, mən uzunluğunu tapam, tapmış olaram. 128-i 8-ə böləyib 1 dəfə 16. Deməli uzunluğu olur 16. Əgər uzunluğu 16-dırsa, baxın bu ə, belə deyək, düzbucaqlının uzunluğu 16-dırsa, biz bunun içinə neçədən çevrə çəkə bilərik? Çevrənin radiusu deməli nə qədər vermişdi bizə? dairənin radiusunu vermişdi 4. Aha. Baxın, dairə radiusu 4-dürsə, bura da 4, bura da 4, 4. Gördünüzmü? 8. Deməli, əslində 2 dənə dairə çəkə bilərsiniz. Baxın, bura da 4, bura da 4. Çünki 8 + 8 = 16. 2 dənə dairə çəkə bilərsiniz. Sizdən soruşur neçə yarım dairə? Baxın, neçə yarım dairə? Yarım dediyinə görə baxın, əslində 4 dənə yarım dairə çəkə bilərsiniz. Cavabımız olur C variantı. Bura qədər əziz müəllimlər, hər gün inşallah sizin üçün suallar paylaşacağam. Kanalımıza abunə olmağı, şərh yazmağı unutmayın. İnşallah ki, mart ayının 1-də miq və sertifikasiya qruplarımız ibtidai səf müəllimləri üçün açılır və həftədə 3 dəfə dərs olacaq. İnşallah may ayından da həmin qrupda dərslərimizin sayı artırılaraq 5 dəfəyə keçəcəyik. Yetər ki, siz uğur əldə edin. Sağ olun, sağlamlıqla qalın. Allah həzyətinizi itirməsin. İnşallah videolarımız davamlı olacaq. Təşəkkürlər.